Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Türkiye'nin tanınmış mühendisi Emrah'ın oğlu Tayfun Erdoğan'dan haber var. Tayfun sosyal medya hesabında yeni fotolar paylaşıp, fotolarda onun hayat yoldaşı Eda da yer alıp, həmin görüntülər izleyicilerin marağına səbəb olub. Paylaşıma kısa zaman ərzində çox sayda bəyəni və şərh gəlib. Süzgidən görüntüləri təqdim edirik. Buyurun izləyin.